92.46-ya gün ərzində, həftə içərisində saatın heç bir əhəmiyyəti yoxdur. İşverən sözünü yazın göndərin 92.46-ya və 2x2 qədər asandılan işlə elə günü bugün təmin olunun. Və təmin olunanları isə bizim işverən tapdıq, çəkib sizə göstərəcək. Bax elə növbəti sujetdəki kimi. Hər birinizi xoş gördük. Bugün də işverən olaraq iş axtaranlara iş tapmaqda kömək etmək üçün iş başındayıq. Bizə müraciətlər həddən artıq gəlməkdə davam edir. Müraciətlərdən biri də Zəhra xanımdan gəlmişdi ki, Zəhra xanım bizə işlə bağlı müraciət etmişdi. Əvvəllər heç bir yerdə işləməmiş müsahibim İqtisadiyyat Universitetinin tələbəsidir. Ofis daxili işlər axtaran Zəhra arzusuna uyğun iş tapmaq ümidi ilə üst tutub 2x2 proqramına. Xəzər TV-dən görmüşəm və müraciət etmişəm. Ümumiyyətlə, nə iş axtarırsınız? Yəni, nə tip işlər sizi qanı elər? Ofislə bağlı bir işlər axtarım. Management, kompüter işi, mühasibatlığa aid bir işlər istəyərdim. Bəs maaş nə qədər olsa siz qanı edə? 200-300 arası olsun, daha yaxşı olar. Bizi gülərüz qarşılayan nümayəndələr Zəhra xanıma lazımi mərhələlərdən keçməyi məsləhət gördülər. Zəhra xanım sevini doldurduğundan qeydiyyat və axtarış prosesi başladı. Zəhra xanıma işlər təklif olunmaqda davam edir, ümumiyyətlə proses davam edir. Mən sizə yaxınlaşmaq istəyirəm, burada xanıma əyləşib. Mən siz marketdə şöbəsinin müdürüyəm. Bizdə marketlərə vakansiyaları biz təmin edirik. O, birisi şöbədə bizdə şirkətlərin vakansiyalarımızda 5 şöbəsi təmin edir. Şərtlər varmı sizdə, yəni hansı bir şərtlərlə? Şərtlər belədir. Bəzi marketlər var, təcrübəli işçi istəyirlər. Bəzi market var, təcrübəsiz. Şərtlər budur. Təcrübəsiz işçi istəyən marketlər əsasən əmək haqqını biraz aşağı verir. Təcrübə sırf təcrübəsiz olur. Marketlər var ki, dil biliyinə üstünlük verir. Əlbəttə ki, hər bir iş axtaranı alacağı məvacib də maraqlandırır. Bəs müraciət edənlər hansı əmək haqqı ilə işlə təmin olunurlar? 200 manatdan başlayır, 400-ə qədər maaşlar olur. O baxır, onlar iş qabiliyyətinə, iş stajına görə maaşlar da dəyişə bilir. Daha bir insanı Turan bəylə iş prosesi ilə yaxından tanış olmağa gedirik. Bizi izləyin, birazdan bulan hamısını yaxından görəcəksiniz. Daha bir işlə təmin olunan Turandır. Əvvəllər kassir kimi işə başlayan Turan bir müddət sonra mağaza müdürü vəzifəsinə qədər yüksəlib. Uzun müddət artıq çalışıram. Kollektivlə iş həqiqətən də möhtəşəm bir şeydir. Yəni uzun müddətə çalışmağımıza baxmayaraq şükür Allaha heç bir şikayətimiz yoxdur. Yəni kollektivlə mehribançılıq, yüksək ünsiyyət və maraqlı iş rejimi, yəni insana həqiqətən də xoş olur. İş saatımız da saat 9-dan 9-adır. Axtardığınız işi tapmaqda hələ də çətinlik çəkirsinizsə, o zaman 9246 qısa nömrəsinə işverən sözünü yazın göndərin ki, sizdən xəbərdar olaq. Çünki bizimlə iş tapmaq 2x2 qədər asandır.